müasir standartlara uyğun təmizləyici qurğuları olmayan, havanı çirkləndirən yaşayış obyektlərinin sahiblərinə Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən verilən vaxtdan 6 ay keçməsinə baxmayaraq, bu günə qədər yalnız 90 obyektdə təmizləyici qurğu quraşdırılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə, monitorinqlərin başlanıldığı tarixdən indiyədə xəbərdarlıqlara məhəl qoymayaraq təmizləyici qurğu quraşdırmayan 64 obyekt cərimə olunub. Cərməni ödəməyən yaşayış obyektlərinin fəaliyyətinin dayandırılması istiqamətində iş aparılır. 20 yaşayış obyektinin fəaliyyətinin dayandırılması üçün sənədlər məhkəməyə hazırlanır.